zəməri ayı, havalar çox soyuq. Su əlimizdə donur. Hər taraf don. Camlar buz tutur, qapılar buz tutur. Hep qarabı çox soyuq. Əksi, bilmirim, 40 kaç dərəcə soyuq var. Donuruq valla. Olumsuz etkiliyor, değil çox, mi? Çox, çox, çox. Evdə iki yerdə söybə yaxırıq. Kömür söybəsi, təzək söybəsi. Yenə də donuruq, yenə də donuruq. Var da elə ki, şəkər, toz şəkəri gibi. Toz şəkəri gibi var. Soğuktan mı öyle oluyor? Şəkər tozu gibi, hə, soyuqda. Soyuq belə çəkir. Şəkər tozu gibi, kristal şəkəri. Ya Ali, ya Ali konuş. Ama bak kendini mazlum edin, gelin bana cırtın böyle olur. Aa bak hadi git ya. Fazla bu bir ayrı.